Geologiya və dağ-mədən sahəsində astullantılı texnologiyalardan istifadə ətraf mühitə ziyanı minimuma endirir. Azərbaycanda ilk dəfə keçirilən Beynəlxalq Geologiya və Mədənçilik Forumunun ikinci günündə bu məsələ müzakirə mövzusu olub. Panel iclaslarında həmçinin hesabatlılıq və investisiya trendləri də gündəmə gətirilib. Forumda iştirak edən əslən azərbaycanlı Avstraliya təmsilçisi isə ölkənin imkanlarını belə dəyərləndirir. Avstraliyadakı rəhbərimlə birlikdə Azərbaycandakı kritik və strateji metalların qiymətləndirdi və 7 strateji və 7 isə kritik metal olduğunu aşkar etdi və gələcəkdə bu datalar daha doğru bir data olduqdan sonra daha yaxşı bir dəyərləndirmə, qiymətləndirmə əldə edib Azərbaycandakı həm iqtisadiyyata, həm də ki digər sahələrə töhfə veriləcəyini ümid edirəm.